Salam kanal izləyiciləri. Mən Günel müəllimə. Bugün sizlərlə xoş gördük bir videoda daha. Bugünkü mövzu MHM test toplusundan ədədi ardıcıllıqlar, ədədi silsilə, həndəsi silsilə, yəni ümumilikdə silsilələr mövzusundan test 12-nin izahlarıdır. Gəlin başlayaq birinci sualdan. Birinci sualda deyir ki, ayın ardıcıllığı verilib, m-in çıx 8, 2n çıx m. Deyir, m-in neçə tam qiymətində monoton artan ardıcıllıqdır. Bu kəsr rasional şəkildə verilmiş bir ardıcıllıqdır. Bunlar üçün artanlıq dediyimiz nədir? Əgər ardıcıllığın ayın plus 1 həddi ayından böyükdürsə bu artanlıqdır, düzdür. Biz bu yolla edə bilərik. Amma daha rahat variantını deyim. Əgər sizə ayın plus b, s-in plus d şəklində ardıcıllıq verilibsə, təbii ki, burada məxrəcin sıfıra çevrildiyi qiyməti də yoxlamaq lazımdır. İndi onu axırda göstərəcəm. Amma bu şəkildə bir ardıcıllıq düsturu verilibsə, bunun artan olduğunu bilmək istəyirsinizsə, adi hasilindən BC hasilinin fərqini tapın. Əgər bu fərq gördünüzsə sıfırdan böyükdür, yəni müsbətdir. Bu bir növ gedir, bu qaydanın düsturun alınmağı törəməyə çıxır. Yəni oradan da tapmaq olar funksiyanın, artan funksiyanın törəməsi müsbətdir. Azalan funksiyanın törəməsi mənfidir deyə bilərik. Bu anlayışdan ortaya çıxır. Amma bu qayda ilə biz bunu eləsək əgər, bizdə A-nın yerində nə durur? M durur. Burada da mənfi M durur. Bunların hasili ilə də mənfi M kvadrat çıxılsın. 2-ni mənfi 8-ə vuranda mənfi 16 eləyir. Bu da mənfi müsbət 16. Əgər bu hasil sıfırdan böyükdürsə ardıcıllıq artandır. M-in kvadratı minus 16 kiçikdir sıfırdan. Məlum məsələdir ki, bu m-4, m plus 4 kimi sadə vurğulara ayrılacaq və həlli nə çıxacaq? Mənfi 4 ilə 4. İndi siz bu aralıqda olan tam ədədlər, mənfi 4 ilə 4 arasında hansı tam ədədlər var? Mənfi 3, mənfi 2, mənfi 1, deməli 0, 1, 2 və 3. Gəlin görək hansını ödəməz. Baxın, əgər biz ardıcıllıqda n-in yerinə 2 yazsaq, bax bu m-in yerinə 2 yazsaq, məxrəc olacaq necə? A-n bərabər 2n çıx 2, oraya yuxarıya da yazsaq 2n çıx 8. Bu bir ardıcıllıq ola bilməz. Niyə ardıcıllıq ola bilməz? Çünki buradakı məxrəcin sıfırı natural ədəddir. Yəni n-in yerinə siz 1 yazanda siz buna ardıcıllıq deyə bilməyəcəksiniz. Ona görə 2 qiymətini buradan silerik. Görək başqa bu şəkildə ödəməyən qiymət varmı? N-in yerinə indi 0 verək. Digər bir qiymətsə, artıq əslində ardıcıllığın məxrəcinə baxanda görünür. Lakin bax belə danışaq. Aparıb siz m-in yerinə 3 qiymətini yazsanız, a-n bərabərdir 3n-8 bölünsün 2n-3 deyə bir ifadə alacaqsınız, ardıcıllıq alacaqsınız. Gəlin görək bu ardıcıllıqda monoton artanlıq varmı? Baxın, n-in yerinə 1 qiymətini yazın. N-in yerinə 1 qiymətini yazsanız, yuxarı mənfi 5, aşağı mənfi 1, 5 eləyəcək. N-in yerinə 2 qiymətini yazsanız, 2 qiymətini yazsanız, məxrəc eləyəcək 1, surət eləyəcək mənfi 2. N-in yerinə məsələn 3 qiymətini yazsanız, məxrəc eləyəcək 3, n-in yerinə 3 qiymət mənfi 3 də 1. Fikir verirsinizmi? Burada artıq artanlıq yoxdur. Deməli 3 qiymətində də bu ödəməyəcək. Ümumiyyətlə məxrəcin sıfırı hesablayanda, əgər birdən böyük ədəd eləyirsə, orada nə monoton artanlıq, nə də azalanlıqdan danışmaq olar. Deməli əlimizdə neçə dənə qiymət qaldı? 5 dənə qiymət qaldı. Yəni bu şəkildə araşdırıb tapmaq olar və yaxud yenə də deyirəm, yuxarıdakı şərti ödəyən ardıcıllıqları da seçə bilərsiniz. Keçək sual 2-yə. Sual 2-də görək nə verib bizə. Sual 2-də deyir ki, x kvadratı bərabərdir a tənliyi verilib. Hansı ki, bunun kökləri nədir? Plus minus kök adda a. Y kvadratı bərabər b tənliyi verilib. Bəs bunun kökləri nədir? Y bərabər plus minus kök adda b. İndi sual verir. Bu köklər birlikdə ədədi silsilə əmələ gətirir. Mən deməli bunları kiçikdən böyüyə doğru düzməliyəm. Lakin düzərkən nəyə fikir verməliyəm? Deyir, a da a b-dən böyük ədəddir. Yəni kök adda a kök adda b-dən böyükdür. O zaman kök adda a sonra yazılmalıdır. Kök adda b, bunlar müsbətlərin düzdür. İndi mənfilərinə baxaq. Mənfilərdə müqayisə tərsinə olur. Əgər a b-dən böyükdürsə, onda mənfi kök adda a ilə siz mənfi kök adda b-ni müqayisə etdikdə, bu daha böyük olacaq. Mənfi kök adda b daha böyük olacaq. O zaman belə bir hal alır. Mənfi kök adda a, mənfi kök adda b.
Bu hədlər oldu. Nə deyir əmələ gətirir? Ədədi silsilə əmələ gətirir. Düzdür. İndi A bölü B nisbətini istəyir. Gəlin baxaq. Necə sadələşdirə bilərik? Əgər ədədi silsilə əmələ gətirirsə, ədədi orta xassəsindən istifadə edək. Mənfi kök altda B bərabərdir. Mənfi kök altda A plus kökdə B bölü 2. Eyni zamanda kökdə B bərabərdir buradan. Kökdə A minus kökdə B bölü 2. Hər hansı bir hədd özündən eyni uzaqlıqda duran hədlərin ədəd ortasıdır demişik. İndi gəlin bunu sadələşdirə görək. Buradan nə alınır? Mənfi 2 kök altında B bərabər mənfi kökdə A plus kökdə B. Buradan da eləyəcək kökdə A bərabərdir 3 kökdə B. Kökdə A'mız 3 kökdə B. Bəs buradan nə alınır? Baxın, yenə də eyni nəticə 3 kökdə. Yəni bu şəkildə ikisində də alınır ifadə. 3 kökdə B bərabərdir kökdə A-ya qısası. Necə eləyə bilərik? Kvadrata üstəldərik ki, kökdən azad olsunlar. A bərabərdir 9B-yə. O zaman A-nın B-yə nisbəti nəyə bərabərdir? 9-a. Hansı variantda var? C variantında doğru nəticə var. Keçək 3-cü suala baxaq. 3-cü sualda deyir, cüt sayda həddi olan, sonlu həddi olan ədədi silsilə. Deməli, bir ədədi silsiləmiz var və onun hədlərinin sayı cüt saydadır. Gəlin baxaq. Cüt sayda həddi A1, A2 və A2-in cüt sayda həddi var. Bundan əvvəl A2 minus 1 gəlir. Cüt nömrəli hədlərin kvadratları cəmi tək nömrəli hədlərin kvadratları cəmindən 3,4 vahid böyükdür. Bu nə deməkdir? Cüt nömrəli hədlərin kvadratları cəmi, yəni A2-nin kvadratı, A4-ün kvadratı və nöqtələr A2-nin kvadratı. Bu deyir, tək nömrəli hədlərin kvadratları cəmindən, yəni A1-in kvadratı, A3-ün kvadratı və ən sonunda A2-1-in kvadratından 3,4 vahid böyükdür. Tamam, bunu başa düşdük. İndi deyir ki, silsilənin bir dəqiqə oxuyaq sonunu. Silsilənin bütün hədlərinin cəmi S2N'imiz isə bərabərdir 192-yə və A1-imiz 5-dir. İndi burada bir şeyə fikir verin. Bunun hamısını yazmayacağım bir-bir. A2-nin kvadratından A1-in kvadratını çıxsanız. Baxın, birin açılışını yazım, digərləri bu qayda ilə davam edəcək. A2-nin kvadratından A1-in kvadratını çıxanda nə alınır? A2 çıx A1, müxtəsər vurma düsturuna görə A2 plus A1. Bu elə A2-dən A1-i çıxanda silsilə fərqi deyilmi? Deməli, burada qalacaq A2 plus A1. Onda gəlin bunların hamısını cüt-cüt qruplaşdıraq. Çünki bu cüt saydadır. 2-2 qruplaşdıra bilərsiniz. Bununla bunu qruplaşdırın. A4 ilə A3-ü. Bundan sonra A6 gəlir, bundan sonra A5 gəlir. A5 ilə A6-nı qruplaşdırın. Deməli, hərəsinin yanında bir D alacaqsınız. Çünki A4-dən A3-ü çıxanda da D verir. A6-dan A5-i çıxanda da D verəcək. Hər birinin yanında D alacaqsınız və içəridə nə qalacaq? Əgər o D-ləri biz çıxarsaq mötərəzi önünə, içəridə qalacaq. Burada A2 üstəgəl A1. Orada qalacaq A4 üstəgəl A3. Və ən sonunda nə qalacaq? A2-in üstəgəl A2-in minus 1. Biraz mötərəzənin içərisində daha diqqətli baxsaq, görərik ki, mötərəzənin içi elə ümumi cəm düsturunu ifadə edir. Hansı ki, o S2-in yazdığımız, bax, S2-in budur. S2-in neçədir? 192. D vurulsun 192 bərabər 3,4. 3,4-ü 192-yə bölsəniz, 2 düşür də, düzdür. Deməli, D 2-dir. Bizdən nə istəyir? Ədədi silsilənin ən böyük həddini tapın. Yaxşı, D-ni 2 aldınız və sizə ən böyük hədd deyəndə A2-ni nəzərdə tutur. Deməli, mənə N lazımdır burada. Bunları silək o zaman. Bu yazdıqlarımız artıq bunlar aydındır. İndi S2-nin açılışına baxaq. S2-nin açılışı necədir? A1, 2A1 plus 2 minus 1 vur D böl 2 vur 2 bərabər 192. İndi axır siz D-ni də tapmısınız 2-dir. Yerinə yazıb əvəz eləyə bilərsiniz. A1-iniz neçədir? 5-dir. 10. Deməli, D-miz 2-dir. D-yə 2 verək. Üstəgəl 4 minus 2 böl 2 vur 2 bərabər 192. 2-lər ixtisar getdi. Yuxarıda qaldı 8. Üstəgəlinsin 4-in vur n bərabər 192. Hər tərəfini 4-ə bölsəm əgər bu ardıcıllığın
Nömrəni tapmaq üçün eləyirik bunu. Deməli, nömrəni tapsaq 4-ə bölsək 1, 2 üstə gəlinsin. 2-nin üstə gəlin kvadratı. Bunu da 4-ə bölsək 4 dəfəsi 16, 48. N-in kvadratı plus 2 minus 48. Bunun da kökləri məlum, məsələ 6 ilə 8-dir. N8, N falan. Nömrə deməli 6-dır. Beləliklə nömrə tapıldı. Axı sizin hədlər 2-nə qədər idi. Onda deməli sizin ən böyük hədd A12-dir. O zaman A12-ni gəlin burada yazaq. A12 bərabərdir. A1 plus 11-dir. A1-imiz 5-dir. D-imiz də 2 idi. 22 plus 5, 27 eləyər. Doğru cavab. O da hansı variantda var? C variantı. Elə bilirəm ki, bu da aydındır. İndi eyni sualın deməli, həndəsi silsilə versiyası var. Gəlin ona da bir baxaq. Deməli, burada nə verib bizə? Cüt sayda həddi olan sonlu həndəsi silsilənin, deməli, cüt sayda həddi olan, bu səfər həndəsi silsiləmiz B1 ilə işarə eləyək və başlanğıcı axırı da cüt sayda deyirsə B2-yə yazaq. Cüt nömrəli hədlərin hasili, tək nömrəli hədlərin hasilindən. Deməli, cüt nömrəli hədlərin hasili nədir? B2, B4, B6 və B2-in. Cüt nömrəli hədlərin hasili tək nömrəli hədlərin hasilindən, yəni B1, B3, B2 minus 1-dən neçə dəfə? 3 üstə 18 dəfə böyükdür. Yəni, bunu bir-birinə bölündükdə 3 üstə 18 qalır. Və Q-nü də bizə verib ki, 9 sual verir. Həndəsi silsilənin hədlərinin sayını tapın. Sizdən 2N nömrəsinin nə qədər olduğunu soruşur. Gəlin baxaq. B2-ni B1-ə böləndə nə alınır? Q. B4-ü B3-ə böləndə nə alınır? Q. B6-nı B5-ə böləndə nə alınacaq? Q. B2-ni B2 minus 1-ə böləndə yenə Q. Yaxşı, bunların hamısının cavabı Q etdi. Bəs indi gəlin düşünək ki, hədlərin hamısını bir-birinə bölürük. Neçə dənə Q olacaq? Q-dən onda belə çıxır ki, N-dən olacaq da. Çünki 2N sayda ədəddir. Siz onların cütlərini bir qruplaşdırıb surətə yazıbsınız. Təklərini də bir qruplaşdırıb məxrəcə. Deməli, bu 2N-in yarısı qədər olacaq da bu Q-lərimizin sayı. Və bu 3 üstə 18-dir. O zaman Q üstə N 3 üstə 18-dirsə, Q-müz də 9-dur. 9 üstü N bərabər 3 üstə 18. 3 üstü 2N bərabər 3 üstə 18. N beləliklə çıxır 9. Və yaxud 2N 18 çıxacaq. Bu da olacaq hansı variantda var? C variantında var. O sualımızın cavabı C. Keçək. Sualları ola bilər bir balaca uzadaraq deyirəm həllini. Onu tam başa düşülməyi üçün. Keçək. Neçə? 5-ə. 5-də nə verib? Deməli, 5-ci sualda deyir ki, ayın ardıcılığı bərabərdir. 7N kvadratı çıx K minus 3 vur N. Üstə gəl 16 şəklində verilib və həmişə artandır. Deyir, K-nın ala biləcəyi ən böyük tam qiymətin cavabını tapır. Baxın, bu ardıcıllıqda həmişə artan olduğunu bizə şərtdə deyirsə, əgər həmişə artanlığın şərti nədir? Həmişə artanlığın şərti ayın plus 1 çıx ayının sıfırdan böyük olmasıdır. Yəni, şərtdə hökm edir ki, bu ardıcıllıq hər zaman artandır. O zaman siz ayın plus 1-i tapa bilərsiniz. Ayın plus 1-i necə tapmaq olar? N-lərin yerinə N plus 1 yazaraq ayın plus 1-i tapa bilərsiniz. N plus 1 üstə gəl 16. Çıxılsın. İndi ayının özü də burada var zaten. İndi onu çıxmaq lazımdır buradan. 7N-in kvadratı üstə gəl olacaq K minus 3N və çıx 16. İşarə dəyişəcək. Böyükdür sıfırdan. Gəlin sadələşdirək. Bu müxtəsər vurma düsturudur. Vurub açıram. 7N kvadratı üstə gəl 14N üstə gəl 7. Digər tərəfi də vurub açım. K'n minus K'da plus K minus K olacaq. Plus 3N minus 3 plus 3 üstə gəl 16. Çıxılsın 7N kvadratı üstə gəl K'n minus 3N minus 16. Və bu böyükdür sıfırdan. İndi gəlin islahlarımızı aparaq. 7N kvadratları islah gedir. Sonra mənfi K'n müsbət K'n. Müsbət 3N mənfi 3N. Mənfi 16 müsbət 16. Geridə nə qaldı? 14N üstə gəl 7 üstə 3 10.
çıx k böyükdür 0-dan. Siz də k-nı axtarırsınız. Deməli k kiçik olmalıdır 14n plus 10-dan. Bu ardıcıllığın da ən kiçik nömrəsi 1-dən başlayır. Natural ədədlər çoxluğunda təyin olunmuşsa, deməli k 24-dən kiçikdir. Və yaxud burada 2 məsələn yazdınız, tutaq ki, k-nın qiyməti 2, 28, 38 olacaq. 38-dən. Bunların hamısının kəsişməsi ilə k 24-dən kiçik qiymətlər. Şimdi bu da deyir 24-dən kiçik ala biləcəyi ən böyük tam qiyməti. Onda k-nın ən böyük tam qiyməti burada 23-dür. Hansı variantda var? D variantında var.